İster hamilelikten önce, ister hamilelikten sonra bilirsiniz ki birçok hanımlarda müəyyən psixoloji problemler ortaya çıkır. Bu təşviş həyəcan pozuntusu da ola bilər, obsesiv kompulsiv pozuntu da ola bilər, depresiya da ola bilər və s. bu kimi narahatçılıq fonunda özünü biruzə verə bilər. Nəzərə almaq lazımdır ki, hamilelik dönemi özü həssas bir dönemdir. İstər ailə daxili münasibətlərdə müəyyən dəyişikliklər baş verir. İstər hamilə xanımın həssaslığı daha üst səviyyə qalxır. Bu proses dönəmində hər hansı bir medikamentoz müdaxilə qəbul edirmi? Yəni ciddi bir zərurət olanda görürük ki, bu proseslərdə nevroloq və yaxud psixiatr dərman təyin edir. Ona görə də belə situasiyalarda ən yaxşı müdaxilə üsulu məhz psixoloji dəstəkdir. Yəni hamilə xanım həm öz belə deyək də bədəninə öyrəşə bilmir. Hamiləlik artdıqca bətnindəki uşaqla bağlı görürük ki, narahatçılıqları olur. Sağlamdır, sağlam deyil. Orqanizmdə bütün əzaları yerindədir, yerində deyil və onu bəzən itirmək qorxusu olur və hər hansı bir proses və hadisələrə qarşı görürük ki, kifayət qədər həssas yanaşırlar. Ona görə də hamiləlik dönəmində həm ailə daxili münasibətin yaxşı olması, həm də xanımın özünün fiziki sağlamlığı ilə paralel psixi sağlamlığının qeydinə qalması sağlam bir uşağın dünyaya gəlməsinə müsbət təsir göstərir və uşaq şübhəsiz ki, ananın emosiyaları ilə, ananın qidalandığı həm maddi, həm mənəvi belə deyək şeylərlə qidalanır. Ona görə də bu prosesdə hamilə xanımın nə qədər pozitivə yüklənməsi, uşağı ilə nə qədər pozitiv notda danışması, ünsiyyət qurması, o uşağın həm sağlam dünyaya gəlməsinə, həm də psixoloji cəhətdən sağlam bir insan kimi yetişməsinə müsbət təsir göstərir. Şübhəsiz bu prosesdə atalar da analara kömək eləsələr çox yaxşı olardı. Yəni bir vəhdət formalaşırdı. Bir də görürük ki, hamiləlikdən sonra bir qisim xanımlarda uşağı itirmək qorxusu və yaxud uşaqda hər hansı bir narahatçılığın yarana biləcəyindən dolayı bir onlarda narahatçılıqlar, problemlər ortaya çıxır. Ona görə də hamiləliyin ilkin mərhələsində çox yaxşı olardı ki, bir dəstək alsınlar. Azərbaycan reallığında belədir ki, çox zaman mamalar övladlarına kömək edirlər, yəni yaşlı nəslin nümayəndələri kömək edirlər ki, bu prosesi daha rahat bir formada keçsin. Çünki bildiyiniz kimi bu prosesdə yuxu rejimi pozulmağa başlayır, gərginlik də artmağa başlayır. İstər ər-arvad münasibətində yeni bir keyfiyyət dəyişikliyi səbəbindən münasibətdə hər hansı bir yeni yanaşmalar ortaya çıxır ki, bunu hər bir hamilə xanım normal şəkildə addaya bilmir və bəzən də bizə müraciət olan problemlərin biz mahiyyətinə baxanda görürük ki, o problemlər, o gərginliklər məhz hamiləlikdən sonra ortaya çıxan problemlər fonunda özünü göstərir. Buna görə də belə hallarda da əgər tutaq ki, insan görürsə ki, bunun ötəsindən gələ bilmir və buna rahatçılıq həm uşağa baxmaq prosesində, həm ailə münasibətinin yürüdülməsi prosesində gərginliyə, narahatçılığa getirib çıxarır. Belə halda tövsiyə olunur ki, məhz psixoloji dəstəyi alsınlar. Bu psixoloji dəstək həm ailə ortamının normallaşmasına, həm valideyn-övlad münasibətinin daha doğru formada formalaşmasına müsbət təsirini göstərir.